Ədalət barışığın vacib bir hissəsidir. Oxazın məlumatına görə bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev özünün Twitter hesabında Xocalı soyqırımının 29 illiyi ilə bağlı paylaşımında bildirib. O, bu bəşəri cinayətləri həyata keçirənlərin irqçi fikirlərinə və etnik nifrətlərinə görə Ermənistanda qəhrəman kimi qəbul olunduğunu vurğulayıb. Unutmadıq, Xocalı soyqırımının günahsız qurbanlarına ədalət tələb edirik deyə Prezidentin köməkçisi bildirib.